Rusiyanın Qaradənizdəki flagmanı Moskva kreyserinin batması ilə bağlı Birləşmiş Ştatlardan yeni iddia irəli sürülüb. Belə ki, NBC telekanalı ölkə rəsmlərinə istinadən Birləşmiş Ştatların kəşfiyyatının ötürdüyü məlumatların Ukrayna ordusunun Moskva kreyserini batırmasına kömək etdiyini bildirib. Məlumata görə Ukrayna qüvvələri Qaradənizdə görünən gəmi barədə Amerikalılara sorğu göndərib. İddia edilir ki, Birləşmiş Ştatların kəşfiyyatı həmin gəminin Rusiyaya məxsus olduğunu təsdiqləyib və Moskva kreyserinin koordinatlarını Ukrayna tərəfinə ötürüb. Bundan sonra Ukrayna gəmini hədəf alıb. Məsələyə Birləşmiş Ştatların Müdafiə Nazirliyi münasibət bildirib. Pentagonun mətbuat katibi John Kirby Moskva kreyserinin qanadlı raketlə vurulması üçün Ukraynaya kəşfiyyat məlumatı ötürülməsini təqdim edib. Biz Ukraynaya Moskva kreyseri üçün konkret hədəf məlumatları verməmişik. Biz Ukraynalıların gəmiyə zərbə endirilməsi ilə bağlı həyata keçirdikləri əməliyyatda iştirak etməmişik. Ukraynanın gəmini hədəfə almaq niyyəti ilə bağlı öncədən heç bir məlumatımız olmayıb deyə Pentagonun rəsmisi bildirib. Xatırladaq ki, 510 nəfərlik ekipajı olan Moskva kreyseri Rusiyanın Qaradəniz donanmasının flagmanı idi. O, 2-ci Dünya müharibəsindən sonra döyüşlərdə batan ən böyük Rusiya hərbi gəmisidir. Birləşmiş Ştatlar gəminin aprelin 14-də Neptun raketləri ilə vurulduqdan sonra batdığını açıqlayıb. Rusiya isə bu iddianı təkzib edir.